Bizim yarışımız Respublika Çempionatına seçimdi. Yani bu şəhər birinciliyiydi və biz bu yaxından da Şəmkir şəhərindən idmançılar cəlb eləmişik. Burada əsas yarışda məqsədimiz nədir? Cüdonun inkişafından bağlı. Bu il Olimpiya oyunlarında cüdo çox zəif çıxış elədi. Yəni demək olar ki bizim rezervimiz yani yoxdur. Onlar yani hazırlamaq lazımdır. İnşallah biz bu məqsədlə, bu hədəflə biz işləyəcəyik. Gənclərimizdə mənimcə Mövlüd kimi oğlanlar da yetişdirəcəyik. Cüdo istərimiz gözəl idmançılarımız var. Onların da dayağını, köməyi böyük köməyə dəyəcək Mövlüdün. Regional üzrə seçilib o. Biz ona çox böyük ümidlər bəsləyirik. Uğurlar ona. Məni qarşıda Avropa kubokları gözləyir. Mənim əsas hədəfim odur ki, bu yarışda qalib olub milli komandanın tərkibinə düşüm və milli komanda ilə Avropa kubokularında iştirak edim. Resko onlarına çıxışdır. İnşallah burada yer tutsaq. Yer tutan idmançılar hansı Resko yarışlarında iştirak edəcəklər. Resko yarışında yer tutanlar Azərbaycan yığma komandasına daxil olurlar. Oradan isə başqa Avropa kuboklarına, beynəlxalq turnirlərdə iştirak edirlər. Gəncə şəhərində cüdo idman növrünün inkişafının özünə məxsus adət və ənənəsi var. Bu tipli yarışların keçirilməsi isə gələcəkdə ölkə birinciliyində iştirak edəcək yeniyetmə gəncləri aşkar edəcək və milli komandaya perspektivli idmançıları cəlb edəcək. Elçin Süleymanov, Emin Quliyev, TTV Gənc.